Aşkara Karatözre milli komandamız Türkiye'de keçirilen dünya çempionatında uğurla çıxış edib. Antalya şəhərinə 9 nəfərlik heyətlə yollanan seçməmiz vətənə maksimum nəticə ilə qayıdıb. Karateçilərimiz mundialda 5 qızıl, 1 gümüş və 3 bürünç medal qazanıblar. Danimarkada biz qabaqlar dünya çempionatı keçirdik. Danimarkadakı o Jens Brakayel deyirdi ki, Azərbaycan yığma komandası yanan Marif Ağroçanın biz təmiz Aşkara döyüşürük. 2024-də biz çalışırıq ki, hər il bir ölkədə olacaq. Məsələn, 2024 çalışıram ki, mən Azərbaycanda dünya çempionu keçirəm Gəncə şəhərində. İndi onlarla biz danışıb da 2024-də burada keçirik. Qeyd edək ki, seçməmizi qarşıda növbəti sınaq gözləyir. Karateçilərimiz Qazaxıstanda keçiriləcək Asiya çempionatında qüvvələrini sınayacaqlar.